Ermənistanı Rusiyanın yaratdığı bütün təşkilatlardan kənarlaşdırmaq lazımdır. Truaz.org xəbər verir ki, bu barədə Rusiyalı politolog Kanakova şəhərinin meri Valeri Maksimov öz Facebook səhifəsində yazıb. Hətta rəsmi kapitulyasiyaya baxmayaraq, Ermənistan postsovet məkanında öz mənfur əməllərindən əl çəkməyəcək. Xüsusilə də Rusiyaya qarşı işğalçıları işğalçı adlandırmağa cəsarət etdiyinə görə. Buna görə hədəf eyni olaraq qalır. Bu ölkəni Azərbaycan İqtisadçılar İttifaqı və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından rədd etmək, Rusiya hərbiçilərini hərbi texnika ilə birlikdə Ermənistandan bir paket halında geri çəkmək. Onlar bizim özümüzə daha vacib yerlərdə lazım olacaq, deyə politoloq yazıb.